külək olan kimi işıqlar qırılır. Qaz da yoxdur. Qışın günündə cəmaat evin içində soyuqdan ölür. Kanalımıza müraciət edən Cəlilabad rayon sakini bildirir ki, Cəlilabad rayonunda yeni salınan massivin Cavadxan küçəsində qaz, işıq və yol problemi var. Vətəndaş əlavə edir ki, küləkli və yağışlı hava olan zaman küçənin işıqları söndürülür. Yağış yağan zamansa yollar keçilməz vəziyyətə düşür. Sakin qeyd edir ki, qış olmasına baxmayaraq qaz yoxdur və əhali evlərini isitməkdə çətinlik çəkir. Vətəndaş qeyd edir ki, məsələ ilə bağlı rayon icra hakimiyyəti, rayon bələdiyyəsi, Azərsu və Azərışığa müraciət etsələr də heç bir nəticəsi yoxdur. Bizim nə işimiz var, nə yol problemimiz ənunlu, nə qaz problemi. Gördüyünüz kimi yollarımız bərbat vəziyyətindədir. İşıqdan söz gedə bilməz. İşıq xətləri bərbat vəziyyətindədir. Nə stolbalar var, nə bir şey. Kim necə gəldi, çəkib, külək olan kimi işıqlar qırılır. Qaz da yoxdur. Qışın günündə cəmaat evin içində soyuqdan ölür. Dəfələrlə bununla bağlı icra hakimiyyətinə, Azərqaza, Azərışığa, Cəlilabad rayon bələdiyyəsinə müraciət olunub, amma şikayətə baxan yoxdur. Şikayətçi kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev və aidiyyatı qurumlara müraciət edir. O, bu məsələnin araşdırılmasını və problemin aradan qaldırılmasını xahiş edir. Mən buradan Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevə və aidiyyatı qurumlara müraciət edirəm. Bildirirəm ki, bu problemin həllində bizə köməklik olunsun.